Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler lokatorundan 18 avqust saat 14:30 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı rayonlarda buludlu hava şəraiti üstünlüyü təşkil edir. Əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Lakin ayrı-ayrı ərazilərdə arabir qısa müddətli lokal xarakterli zəif yağıntılı hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində mülayim cənub-şərq küləyi izlənilir. Radarın prognostik məhsullarının alınmış məlumatlara görə yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə buludlu hava şəraitinin davam edəcəyi, əsasən yağmursuz keçəcəyi proqnozlaşdırılır.